düşmən yenə ateşkəsi pozdu. Ətraflı videoda. Əziz izləyicilər, xəbərimizi yetərincə like edin ki, erməni qığaları xəbərimizi spam etməsin. Onlara 44 günlük müharibədəki kimi gücümüzü virtual xəbərdə də göstərək və like edək. Öncədən təşəkkürlər. Avqustun 2-si saat 03:27 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Vedi rayonunun Arazliyan kəndi yaxınlığında yerləşən mövqelərindən Naxçıvan Muxtar Respublikası, Sədərək rayonunun Heydarabad yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini atıcı silahlardan atəşə tutub. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Cavab atəşi ilə qarşı tərəf susdurulub. Hazırda bu istiqamətdə vəziyyət sabitdir, əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Kanal Time olaraq mövzunu diqqətdə saxlayacaq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.